Quba rayonu 2-cü Niğədi kəndi istiqamətində istismarda olan orta təzyiqli daşıyıcı qaz kəmərinin yeraltı hissəsində Avdaş və Göygöl rayonları ərazisində aşkar edilmiş qaz sızmalarının ləğvi, həmçinin Qusar şəhəri əs. Burğun küçəsi istiqamətində yeni çəkilmiş polietilen qaz xəttinin daşıyıcı kəmərə qoşulması ilə əlaqədar 12 mart 2024-cü il tarixində saat 10.00-dan qaz təchizatının dayandırılması planlaşdırılır. Bu barədə Milli AZƏ Azərgas istehsalat birliyindən bildirilib, bildirilib ki, təmir bərpa işləri aparılan müddətdə Quba 18 kənd Qusar rayon mərkəzinin bir hissəsi, Göygöl bir hissəsi və Avdaş bir hissəsi rayonlarının bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.